İşğaldan azad olunmuş ərazilərə növbəti dəfə səfər etdim. Amma bu dəfə rəssam Nigar Helminin əsərləri ilə. Gördüyünüz bu zinət əşyaları, müxtəlif janrlı rəsim əsərləri Nigar Helminin Vətənin Mirası adlı fərdi sərgisində nümayiş olunur. Vətən müharibəsinə həsr edilən sənət nümunələrinin hər biri müəyyən mənaya və unikal dizayna malikdir. Fərdi sərgidə nümayiş etdirilən əsərlərdə işğaldan azad edilən ərazilərin ürək ağrıdan dağıntıları, geniş səmaları rəssam Nigar Helminin baxış bucağından təqdim olunub. Vətənin Mirası adlı fərdi sərgidə nümayiş olunan rəsim əsərləri arasında Pənahəli xanın sarayı, Ağdam Cümə məscidi, Göfər Ağa məscidi və digər tarixi ərazilər yer alır. Miras brendinə məxsus zinət əşyaları isə ən böyük zinətimiz olan Vətən müharibəsinin simvollarını özündə əks etdirib. Azərbaycanın mədəni və mənəvi mirasını nəzərə alaraq və ondan ilham alaraq yola çıxdığımız yolculuqdur bu. Mən gözəl gülşəmiz olan Qarabağın gözəlliklərindən çox nə vəziyyətə o gözəl gülşəni ermənilər 30 il əsirlik deyim buna, bizim torpaqları əsirlikdə tutduqları müddətdə nə xarabalığa, nə vəziyyətə gətiriblər, bizim tarixi məkanlarımızı necə dağıdıblar, mən onlara vurgu vurmaq istədim. Burada gördüyünüz Cümə məscididir Ağdamdakı, görürsünüz ki, nə vəziyyətə salıblar və mən fikirləşdim ki, bizim borcumuzdur gələcək nəsillərə, nəinki foto şəkil, biz onları yağlı boyalarda rəssamlıq tabloları ilə bunları mütləq saxlamalıyıq. Nigar Helmi Miras brendinin gələcəkdə beynəlxalq arenaya təqdim ediləcəyini bildirdi. Onun sözlərinə görə brend artıq dünyada məşhur bir sıra incəsənət yarmarkalarının və sərgilərinin diqqət mərkəzindədir. Made in Azərbaycan brendini gözəl bir səviyyəyə çatdırmaqdır. İnşallah ki, bacararıq. Bizim çox dəyərli və gözəl ustalarımız olan ziynət əşyalarını eləyən zərgərlarımıza bizim Azərbaycanın mədəni və mənəvi dəyərlərindən ilhamlanaraq gözəl kolleksiyalar hazırladıq. Birinci kolleksiyanı burada görə bilərsiniz, adı Miras i Qarabağ. Qarabağın mirası, xüsusi təyinatlı qüvvələrin bizim gözəl gülşəmiz Şuşanı geri qaytarmağında bilirsiniz ki, əliyağın onlar qalxıbdır və o inanılmaz bir həyat mücadiləsi verərək gəlib onu bizə qaytarıblar, sağ olsunlar. Ona görə kolleksiyada məsələ o təsvir olunub. Ondan sonra bilirsiniz ki, lalələr Osmanlının həmişə simvol olubdur. Onlara da böyük hörmət əlaməti olaraq bir əşyamızda, zinət əşyamızda onlar da vurğu vurmuşuq ki, onlara bir təşəkkür kimin olsun. Qeyd edək ki, Vətənin Mirası adlı fərdi sərgi iyul ayının 1-dən 3-ünədək ziyarətçilərə təqdim olunacaq.